Nəzarət TV və Hədəf Xəbər izləyicilərini, bütün məhkum ailələrini salamlayıram. Mən Salamzadə Əli Heydər. Bugünkü çəkilişimiz Ədliyyə Nazirliyinin Tibb Baş İdarəsinin müalicə müəssisəsi qarşısındadır. Mən bura müalicə müəssisəsi deməzdim. Bura imkanlıların, bürokratların, rüşvətxorların istirahət mərkəzi deyərdim. Bu müəssisəyə adi dustaqlar, xəstə dustaqlar həsrət qalıblar. Bir neçə dəfə mən spesietapla bu müəssisəyə gətirilmişəm. Spesietap o deməkdir ki, vəziyyəti ağır. Vəziyyətim ağır olduğu halda mənə burada baxılmayıb, heç bir müalicə ala bilməmişəm. Müəyyən vaxt keçdikdən sonra zona etap olunmuşam. Hansı ki bilirlər ki, zonda heç bir həkim, heç bir felçer personalı yoxdur. Hər hansı bir vəzifəli şəxs, icra hakimi, rüşvətxor tutuldu. Bir aydan sonra bilin ki, o burada yeri hazırdır. Ədliyyə Nazirliyi tərəfindən, Tibb Baş İdarəsi tərəfindən yönəldilir, yaşayış qurulur. Deyəndə deyirlər ki, güya ki 24-cü ildə deyirdilər Mail müəllim bu müəssisəni saxlayır. Mail müəllimin əlindədir hər bir şey. Lakin bu strukturun fəaliyyətindən başı çıxan insanlar bilir ki, Mail müəllimin sərəncamında yalnız rejim və əməliyyat işləridir. Kimin bura yönəldilməsi, kimin burada bura etap olunması, kimin buradan etap olunması, kimin burada illərlə yaşaması Tibb Baş İdarəsinin əlindədir. Onun göstərişləridir. Heç bir adiyyatı, penitensiya xidmətin heç bir adiyyatı yoxdur bu məsələlərə. Onlar yalnız bizim təhlükəsizliyimi təmin edirlər. Mən müharibə veteranı olalar dəfələrlə ailəmdən bura 200-250 manatlıq dərmanlar, iynələr, sistemlər alınıb gətirilir. Görəsən, Ədliyyə Nazirliyinin səhiyyəsinə keçirilən pullar hara gedir? Mən müharibə veteranı 80 manat pensiya ilə bunları eləməli oldum. Bugünkü gündə vəziyyətim ağır olduğundan məni balnisiyaya yazıblar. Belə bir halla hal-hazırda bizim qazi qardaşımız Ömərov Abdullah Şəki türməsində yatır. Miniyə düşüb ayağını itirib, başı dağılıb, 15 yaşlı uşaq ağlında olan bir insanda ehtiyatsızlıqdan xəta törədilib. Uşaq maşına dəyib, kanala düşüb, yıxılıb, başı əzilib, 3 gündən sonra vəfat edib. O insan zonda əziyyət çəkir. Halı çətin olduğu halda tibb idarəsi